Fevralın 3-də saat 22 radələrində Şəki rayonunun Cəfərabad kəndi ərazisində Ford markalı avtomobilin VAZ-2106 markalı avtomobillə vurulması, həmin avtomobildən düşmüş 3 nəfərin Ford markalı avtomobildə sərnişin qismində gedən həmin şirkətin əməkdaşına küt alətlə xəsarət yetirərək içərisində 15 min, 20 min manat pul olan çantanı aparması barədə Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzinə məlumat daxil olub. Daxili İşlər Nazirliyinin baş cinayət axtarışı, baş ictimai təhlükəsizlik, baş dövlət yol polisi idarələri, təhlükəsiz şəhər xidməti, Şəki şəhər rayon polis şöbəsinin və Göyçay rayon polis şöbəsinin əməkdaşlarının birgə keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində quldurluq hadisəsini törətməkdə şübhəli bilinən şəxslərdən ikisi, Göyçay rayon sakinləri, əvvəllər məhkum olunmuş 32 yaşlı Xəyal Ömərov və 37 yaşlı İlyas Abdullayev şübhəli şəxs qismində saxlanılıblar. Quldurluq nəticəsində əldə olunmuş pulun bir qismi maddi sübut kimi götürülüb. Həmçinin cinayət hadisəsini törədərək istifadə etdikləri nəqliyyat vasitəsi VAZ-2106 markalı avtomobil də saxlanılaraq polis şöbəsinə gətirilib. Polis əməkdaşları tərəfindən davam etdirilən əməliyyat tədbirləri ilə baş vermiş cinayət hadisəsindən xəbərdar olmasına baxmayaraq, polisə məlumat vermədiyinə və cinayət yolu ilə əldə olunmuş pulun bir hissəsini aldığına görə Göyçay rayonunun Qarabaqqal kənd sakini Nicat Bəşirov da şübhəli şəxs qismində saxlanılıb. Faktla bağlı cinayət işi başlanılıb, cinayəti törətməkdə şübhəli bilinən digər şəxsin tutularaq məsuliyyətə cəlb olunması istiqamətində əməliyyat istintaq tədbirləri davam etdirilir. Hazırda qeyd olunan şəxslər Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 181.2.1, 181.2.4 və 181.2.5-ci maddələri təqsirli şəxslərinə cəlb edilmiş və barələrində həbs qəti imkan tədbirlərinin seçilməsi məqsədilə Şəki rayon məhkəməsinin müvafiq və vəsadə və təqdimatına müraciət edilmişdir. Hazırda cinayət işi üzrə iqtisadi istintaq davam etdirilir. Gülbahar Ülkər, Rəhman Həkimzadə, Dünya TV, Şəki.